Gah deyirlər Rüstəm İbrahimbəyov namizəd olmaqdan imtina edib, yeni vahid namizəd axtarılır. Gah da deyirlər ki, kino rejissorun sənədlərini Mərkəzi Seçki Komissiyasına təqdim ediblər. İndi Milli Şura İcra Aparatının rəhbəri Eldar Namazov deyib ki, Rüstəm İbrahimbəyov Rusiya qarşısında öhdəliyinin olmaması haqqında arayış artıq Bakıdadır. MSK imza toplamaq üçün vərəqələri verməlidir. Sözlərinə görə artıq sənədlər hazırdır və gün ərzində MSK-ya təqdim edəcəklər. Amma MSK-nın mətbuat katibi Azər Sarıyev kanalımıza bildirdi ki, onlara bu barədə heç bir məlumat daxil olmayıb. Görəsən müxalifətin növbəti yalanının arxasında nə dayanır? Mən onun vəkili deyiləm, onun vəkili Fuad Ağaya deyilən yerin ondan sonra. Bəs siz özünüz açıqlama vermişdiniz, ona görə deyirik. Mən yenə deyirəm, mən bir vətəndaş kimi, Azərbaycan vətəndaş kimi, fikirlərimi demişəm, seçkinin nasibətini demişəm. Eldar Namazov onu da qeyd edib ki, Milli Şura növbəti sessiyasının avqustun 20-sində keçirməsi barədə razılıq əldə olunub. Həmin gün yeni təşəbbüs qrupunun da iclası keçiriləcək və yeni vahid namizəd məsələsi həll olunacaq. Nəysə, bu da müxalifətin növbəti açıqda yaradan xəbəri idi. Görəsən gələndə və hansı məlumatı yayıb, sonra təqsib edəcəklər. Fidan Əli Heydər, Vizyon TV.